Vaxtınız xeyir olsun. Geniş otaqları, geniş həyəti olan gördüyünüz bu iki otaqlı ev təcil olaraq satılır. Gəlin bu istiqamətdən giriş hissəni göstərək. Həyətin genişliyini gördünüz də. Bu da isə evin sanzildir. Keçək evin ilk təqdimatına mən də kredit şərtlərini həm də nağd qiyməti açıqlayayım. Dəhlizdən solda mətbəx sınayılmış hissə mebel quraşdırılıb qiymətə daxildir. Burası evin qonaq otağıdır. Gəlin o birisi istiqamətdən də göstərək. Kredit şərtləri budur ki, 25 min manat ödəyirsiniz. Ayda 500 manat ödəməklə 35 min tamamı kimi tam olaraq ev sahibi ola bilirsiniz. Nağd qiymətdə 35 min də faizsiz kreditdir. Belə, bugünü bu qədər izlədiyiniz üçün təşəkkürlər.